bir məclisdə. İrad bundan ibarət idi ki, imama nə ehtiyac var ki? İmam nəyə lazımdır? Yer üzündə vəliyə nə ehtiyac var ki Allah vəlisinə? Həmən yerdə Hişam cavab verir. Cavab, gözəl cavab verir. Deyir, olar mı ki sənə bir qəşəng bir cavab verim? Deyir, buyur. Deyir, Allah sənə göz verib? Deyir, bəli. Deyir, gözün funksiyası nədir? Deyir, məgər bilmirsən? Deyir, xahiş edirəm, yox. Suallarıma cavab ver. Deyir, gözün funksiyası görmək. Qulağın funksiyası nədir? Qulağın funksiyası eşitmək. Bir neçə belə sual verir. Axırda deyir, Allah sənə ağıl veribmi? Deyir, bəli. Ağılın funksiyası nədir bəs? Bunu dedikdə deyir, həmən şəxs qayıdır, deyir ki, ağılın da funksiyası o zaman ki, toqquşma baş verir bu əzalar arasında, məsələn, göz baxmaq istəyir, ağıl bəzi vaxtlar deyir, dayan, qulaq eşitmək istəyir, ağıl deyir, olmaz, gözə deyir, filan yerə bax, qulağa deyir, filan sözə qulaq as. Ağıl idarəçilik eləyir, ağıl o ixtilaflar aradan qaldırır, ağıl bunların başının üstə dayanır, bütün üzvlərin, onları idarə edir, deyir, yaxşı. Və sənin vücudunda fikir verirsən, Allah bir imam yaradıb, bir vəli yaradıb ki, ixtilafları aradan qaldırsın. Bütün vücudun o vəli ilə mərkəzlənir, ona tərəf yönəlib. O vəli bütün vücudunu idarə edir. Düzdür, göz görür, qulaq eşidir. Amma gözə nə vaxt görmək lazımdır, qulağa nə vaxt eşitmək lazımdır, o vəli, o ağıl, o imam təyin edir. Necə sənin tək vücudunda bir imama ehtiyac var ki, bütün o ixtilafları bir yerə yıxsın, bütün əzalar bir nöqtəyə mərkəzlənsin, məgər cəmiyyətdə bir imama ehtiyacı yoxdur, məgər cəmiyyətin içərisində ixtilaflar düşmür. Biz bu ixtilafları yığan bir şəxs olmamalıdır. O şəxs bu sualın cavabını eşidəndən sonra dedi, sənin adın Hişamdır. Dedi, bəli, mənim adım Hişamdır. Dedi, bəli, çox gözəl cavab verdin, cavab qanedicidir.